Azərbaycan televiziyası 67 yaşını qeyd edir bugün və bu günlərdə Azərbaycan növbəti zəfər gününü qeyd edəcək və zəfər günü ilə bağlı tarixi parada Xankəndi ev sahibliyi edəcək. Azərbaycan televiziyası olaraq biz də Xankəndidəyik və bu tarixi günün detallarını sizə təqdim etməyə çalışacağıq. Azərbaycan Silahlı Qüvvələrinin ordu bölmələri son hazırlıqları həyata keçirir. Tabii, kendi de seni kurup boşalsın.